Aşanınız xeyir olsun. STV Xəbərin əsas buraxılışını təqdim edirik. Beləliklə, STV Xəbərdə bugün nələrdən danışmışıq? Tanımış ilahiyyatçıdan şok təklif. Qadın estetik əməliyyat zamanı kişi həkimlə siğə etdirməlidir. Bəli, dinimizdə siğə anlayışı müxtəlif cür başa düşülür. Siğəni müddətli dini nigahla səhv salırlar. Lakin bunun mənası başa düşüldüyü kimi deyil. Bu sözləri açıqlamasında tanımış ilahiyyatçı Hacı Təyyar Hüseynli deyib. O, siğənin necə və nə zaman bağlanılmasından danışıb, bir sıra hallarda siğə bağlamaq olar. Bunu bir növ anlaşma, müqavilə kimi də izah etmək mümkündür. Əgər kişi hər hansı bir xanımla eyni yerdə qalacaqsa, günaha batmamaq üçün siğə eləyə bilər. Yaxud deyək ki, qadına hər hansı bir məsələ ilə bağlı toxunmalı olan şəxs naməhrəm sayılmamaq üçün bu dini müqaviləni bağlamalıdır. Məsələn, qadın ölüm ayağındadır və onu məzara qoyacaq atası, qardaşı, həyat yoldaşı yoxdur. Bu vəzifəni başqa bir şəxs üstünə götürməlidir ki, naməhrəm sayılmasın. Bu kimi hallarda siğəyə müraciət edilir. Siğə həm də tibbi müdaxilələr zamanı mütləq olmalıdır. Kişi həkim tərəfindən edilən estetik, ginekoloji müayinə və əməliyyatlar və digər başqa hallarda bunun olması dini cəhətdən zəruridir. Doğrudur, müasir dövrdə çox insan buna o qədər də ciddi yanaşmır, ancaq dini nöqteyi nəzərdən bu olduqca vacib haldır deyə ilahiyyatçı bildirib. İlahiyyatçı onu da qeyd edib ki, hazırda bir çox plastik əməliyyatlardan sonra qadınların üzü bağlanılmaqla çılpaq şəkilləri paylaşılır, həmin bədən əzaları naməhrəm sayılır deyə bu da din baxımından doğru hesab edilmir deyə o bildirib. Təbii ki, bu məqamda biz Elşad Miriyə müraciət elədik, ondan da fikir almaq istədik. Gəlin, baxıq görə Elşad Miri nə deyib. Baxın, bircə bir şey nəzər alın. Bu günlərim həqiqətən bir insan, bir həkim bir gündə bir neçə müayinəyə girir. Bir neçə şəxsə baxır və yaxud da gündə bir neçə əməliyyat həyata keçirir. Hər dəfə hər birinə siğə mi kəsməlidir? Siğə mi bağlamalıdır? Və yaxud da gələn qadının özü ailəlidirsə, ərdədirsə, bununla da mı siğə bağlamalıdır? Yəni, valla bilmirəm, siz nə ilə yeyirsiniz, nə içirsiniz, yəni haranızdan düşünürsünüz. Yaxud deyək ki, bu günlərin bir də əksini götürək. Həkim qadındırsa necə? Onun yanına gələn kişiyə müayənə eləmək üçün, ona toxunmaq üçün, baxmaq üçün həqiqətən mi siğə eləməlidir? Valla gülmək istəyirəm, bu gülüş də deyil, istehzadır, kinayədir, heç sarkazm da eləyə bilmir insan. Əgər kişi hər hansı bir xanımla eyni yerdə qalacaqsa, günaha batmamaq üçün siğə eləyə bilər. Bir xanım bir kişi ilə hansı yerdə bir yerdə qala bilər? Yəni, bu istədiyiniz məsələnin əxlaqsızlıqdan başqa bir variantı varmı? Belə bir şey siğə dediyiniz sizin əxlaqsızlıqdır. Siğə dediyiniz sizin müvəqqəti nicat dediyiniz anlayış. Bir daha üzr istəyərək deyirəm ki, əxlaqsızlığa, fahişəliyə, pozğunçuluğa dini don geyindirməkdir. Sonra deyir, ilahiyyatçı onda qeyd edib ki, hazırda bir çox plastik əməliyyatlardan sonra qadınların üzü bağlanmaqla çılpaq şəkilləri paylaşılır, həmin bədən əzaları naməhrəm sayılır, deyə bu da din baxımından doğru hesab edilmir. Hansı din? Bir dənə ayə, bir dənə kəlmə, bir dənə rəvayət, bir dənə... Bir məsələ yoxdur da, bir iqtibas yoxdur. Yəni, ağzı olan danışır deyirlər, bu həqiqətən eyni məsələdir. Yəni, kim ağlına nə gəldi, beyninə nə verdi? Cümlələri qurur arxa-arxaya, vəssalam, ağızdan çıxır, getdi. Sonra da bunu bir az dəyərli eləmək üçün, daha mötəbər sayılması üçün din adı altında eləyir. Dini baxımından doğru hesab edilmir. Hansı din? Harda yazılıb? Dinin mənbəyi Quran deyilmi? Quranda varmı bununla bağlı bir məsələ? Son zamanlar uşaqlar arasında virus xəstəliklərinin sayı artıb, yəqin ki, fəsillə bağlıdır deyəcəm. Amma bununla yanaşı autizm sindromu ilə doğulanların sayında da artıb müşahidə olunur. Səbəbləri nələrdir? Bu barədə elə pediatrların özlərindən eşidək. Autizm xəstəliyinin sayı artıb və bu ciddi bir problemdir. Bunu həkim-psixiatr İkram Rüstəmov Medinex sərgisində pediatrların panel müzakirəsi zamanı bildirib. Həkimin sözlərinə görə bu məsələlərdə valideyn və həkimlər birlikdə çalışmalıdırlar.
aslında həqiqətən uşaq xəstəlikləri arasında ən aktual mövzulardan biri olan autistik spektr pozuntularla danışacağım ki, son CDC protokollarına, statistikasına görə autistik spektr pozuntusu artıq demək olar ki, 50-də 1-lərə qədər, 40-da 1-lərə qədər düşübdür. Bu çox ciddi bir göstəricidir, ciddi bir alarmdır əslində cəmiyyət üçün. Çünki bu xəstəliyin, bu problemin, ümumiyyətlə xəstəliyin və simptomlarının erkən diagnostikası vaxtında üstünə düşülməsi, erkən mütəxəssis müdaxiləsi çox ciddi həyati önəm daşıdığı üçün bugün bununla əlaqəli maarifləndirici bir çıxışımız olacaq. Son dövrlər uşaqlarda, xüsusən də yeni doğulmuşlarda tənəffüs çatışmazlığı, qidalanma problemi, infeksiyalar, hərarət halları ilə bağlı müraciətlərin sayının artdığını nəzərə alan pediatrlar sərginin tədbirlər proqramı çərçivəsində panel müzakirələrdə yeni doğulmuşlarda təhlükə işarələri, hərarətdən qorxaqmı, müxtəlif autizm spektrli uşaqlar mövzularından da danışıblar. Həkim pediatrlar və psixiatrlar öz təqdimatları ilə çıxış eləyiblər. Bir saatlıq pediatriyada aktual mövzular paneli olacaq. Bu paneldə 3 çıxışçı olacaq. Biri çıxışçılardan biri mənəm. Mən yeni doğulmuş uşaqlarda təhlükə işarələr nələrdir? Biz valideynlər üçün və həkimlər üçün, tibb işçilər üçün hansı təhlükə işarələri var? Onları danışacağıq. Ümid edirəm ki, hər kəs üçün faydalı bir panel olacaq. Buradakı müzakirələr bizim uşaq sağlamlığını qorumasında təkan verəcək. Son dövrlərdə özəlliklə bu payız ayları başladıqdan sonra hərarət uşaqların həddindən artıq çox artmağa başlamışdı. Aktual mövzu olduğu üçün çox sadə görsənirəm, yanaşmamız biraz fərqli olması lazım deyə düşünürəm. Sonda iştirakçıların sualları cavablandırılıb, fikir mübadiləsi aparılıb. Qeyd eləyək ki, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrinin İdarəetmə Birliyi Mednex 2023 sərgisinin rəsmi dəstəkçiləridirlər. Şahnun Qasımova, Səbuhi Mustafayev, STV Xəbər. Uzun müddət ayna qarşısında keçirmək özündə müəyyən çatışmazlıqları fobiya halına gətirmək, hətta xəstəlik vəziyyətinə gətirmək dismorfobiyanın əlamətləridir. Ayna qarşısında uzun müddət vaxt keçirirlər bu xəstələr. Hətta deyim ki, psixoloqlar bildirirlər ki, güzgü xəstəliyi kimi tanınır bu fobiyanın. Əslində, düşünüldüyü qədər nəzərə çarpılmayan qüsurların həddən artıq şişirdilməsidir. Daha ətraflı materialdan. Heç düşünmüsünüz, insanda kiçik bir kompleks, psixoloji bir xəstəlik halına gələndə nə baş verir? Belə insanlara tibbdə dismorofobik insanlar deyilir. Belə ki, bu kimi fobiyalara olan insanlar hər hansı bir orqanın formasına və görünüşünə aludə olur, özünü bəyənmir və çirkin hesab eləyir. Hər kəs bunun normal olduğunu desə də, onlar rahatdır və yenə də özünü çirkin hesab eləyir. Gündəlik işlərin içində, söhbət əsnasında, masa arxasında oturarkən özünü narahat hiss edir və insanların onu çirkin və ya qüsurlu gördüyünü hiss eləyir. Görünüş narahatlığını idarə etmək və ya müqavimət göstərmək çətindir. Bu insanın həyatından gündə orta hesabla 3-8 saat uğurluyur. Bu narahatlıqlar tez-tez rədd edilmə qorxusu və özünə hörmətsizlik, utanc, dəyərsizlik və sevilməzlik hissləri ilə əlaqələndirilir. Bundan əlavə bir çox xəstələr düşünürlər ki, digərləri ona baxaraq onlara lağ eləyir və çirkin göründüyünü də düşünürlər. Psixoloqlar bildirir ki, bu kimi əlamətlər daha çox yeniyetməlik dövründə təsadüf olunur. İnsanın yetkin yaşda dismorofobiyadan əziyyət çəkməsinin qarşısını almaq mümkündür. Ümumi olaraq bu problem yeniyetməlik dövründə daha çox baş qaldırır və bir çox hallarda yetişkinlik dövrünə qədər də uzana bilər. Nə qədər qəlbə səslənsə də, bu problem kişilərdə qadınlara nisbətdə eyni dərəcə təşkil edir. Ümumi olaraq araşdırmalar onu göstərir ki, vəsvəsə obyekti daha çox üz, üzdəki ləkələr, qırışlar, sızanaqlar, dəri problemləri, üzdəki asimetriyə, daha çox dodaqlar, burun, ağız və diş problemləri, çənə problemləri daha çox təşkil edir və kişilərdə isə cinsi orqan problemi daha çox təşkil edir. Ümumi olaraq belə insanlar utanç hissi keçirirlər və sosial narahatlıq hissi keçirdiklərinə görə daha çox böyük və kiçik əməliyyatlara, plastik əməliyyatlara daha çox üz tuturlar. Təbii ki, bu əməliyyatlar heç bir nəticə vermir ya da nəticəsi çox qısa müddətdə olur. Təəssüflər olsun ki, bu kimi psixoloji problemləri olan insanlar gənc yaşda heç bir estetik problemləri olmasa belə əməliyyatlara müraciət edirlər. Bu insanlar çirkinlik qorxusundan hər yerdə və günün hər saatında özlərini bədbəxt hiss edirlər.
problemin kaynağı burada daha çox mənfi düşüncələr, sarışan, qarışıq, fiziki görünüşü ilə bağlı olan mənfi düşüncələrdir. Ona görə də belə insanlar mütləq şəkildə bir psixiatr, psixoloq yardımı mütləq şəkildə almalıdır. Yəni, həm paralel şəkildə psixoterapevtik metoddan istifadə olunur, həm də müalicəvi, yəni dərman müalicəsindən də istifadə olunmalıdır. Psixoterapiyada bizim istifadə etdiyimiz əsas metod CBT-dir, yəni kognitiv behavioral terapiyadır, hansında ki, biz düşüncələrə təsir edərək insanın davranışlarını, onun fiziki görünüşü ilə bağlı olan düşüncələrini, təbii ki, həm də bunun içində öz güvənini, özünü qiymətləndirməni və öz dəyərini artırırıq. Qeyd edək ki, əgər əlaqəli böyük xəstəliklər yoxdursa, bu insanlara öz imiclərində real bir düzəliş etmək üçün kömək etmək çox vacibdir. Həm də özünə hörmət üzərində dərin bir iş. Fiziki cəhətdən narahatlığın bir hissəsi qorunur, çünki insan həyatının digər sahələrini qiymətləndirmir və bu qüsuru bütöv edir. Digər tərəfdən öz dəyərlərinizdən asılı olmayaraq özünüzü sosial münasibətlərdən zövq almağınızı ortaya qoymaq vacib olacaq. Məsələn, tamamilə arıq olmasına baxmayaraq, davamlı olaraq mən yarım ölçü itirməliyəm kimi bir şey axtaran qadınlar var. Onun burnunun formasını başqalarının burnu ilə müqayisə etməsi saatlar çəkə bilər. O, çənəsi ilə mübarizə apara bilər. Odur ki, bu kimi insanlar zamanında mütəxəssislərə müraciət etməli və yaranan problemi aradan qaldırmalıdırlar. Əks halda, bu problemlər həmin insanların yaşadıqları həyatlarını dözümsüz edir. Fərid Yusif, STV Xəbər. Alimlər insan və şimpanzelərin hərbi taktikaları arasında oxşarlıqlar aşkar ediblər. Belə ki, şimpanzelər insanlar kimi müharibələr zamanı hündürlüyə qalxırlar. Landşafın yüksəkliklərindən istifadə, primatlara ərazi münaqişələrində taktiki üstünlüklər əldə etməyə imkan verir. Deyim ki, Milli Parkda aparılan bir araşdırma zamanı şimpanzelərin düşmən ərazisinə doğru irəliyərkən yüksək nöqtələrə qalxma ehtimalını öz ərazilərindən keçərkən iki dəfə çox olduğunu göstərib. Şimpanzelər təpəyə qalxır, orada dayanır və topladıqları məlumatlara əsasən ya irəliyir, ya da geri çəkilirlər. Hündürlük onlara qonşuları, xüsusən də onların sayı və nə qədər uzaq olduqları haqqında məlumat əldə etmək imkanı verir, deyə tədqiqatçılar bildiriblər. Qeyd edək ki, landşafın yüksəkliklərindən istifadə taktikası qədim zamanlarda məlum olan hərbi texnikadır. Taktiki döyüş insan idrakının təkamülünü şərtləndirən amillərdən biri hesab olunur və indiyədək belə bacarıqlar insanlara xas idi. Təhsil bir insanın sabahı, bir millətin isə gələcəyidir. Təhsilsiz bir millət isə təbii ki, məhvə məhkumdur. Hər bir valideyn övladını ali təhsilli görmək istəyir və özəlliklə son dönəmlər valideynlər övladlarının xarici ölkələrdə təhsil almasına daha çox üstünlük verirlər, elə gənclərin özləri də. Elə bu istiqamətdə Level Edu təhsil şirkəti bizə nələr təklif edir daha doğrusu gənclərə? Gəlin birlikdə izləyək. Dünyanı dəyişdirmək üçün istifadə edə biləcəyimiz ən güclü silah təhsildir. Valideynlər hər zaman övladlarına yüksək təhsil vermək istəyirlər. Ölkəmizdə elə şirkətlər var ki, onlar elm və təhsil sahəsində tələbələrin xarici ölkələrdə təhsil almasına köməklik edirlər. Elə bu təhsil şirkətlərindən biri də Level Edu şirkətidir. 10 ildir fəaliyyət göstərən Level Edu şirkəti xaricdə təhsil alan tələbələrlə görüş keçirib. Görüşdə onlara xaricdə təhsil sistemi ilə bağlı məlumatlar verilib. Bu tədbir sırf Türkiyədə qiyabi təhsil, açıq öyrətim daha doğrusu üzrə qəbul verdiyimiz tələbələrlə gerçəkləşdi. Biz onlara sistemi izah elədik və tələbələr öz qrup yoldaşları ilə tanış oldular. Bizdə açıq öyrətimdə bir çox fakültələr var. Əsasən, məsələn, ən çox müraciət səhiyyənin təşkili və idarə olunması fakültəsində olur. Bu, sağlıq yönətimi, tibbi menecer fakültəsidir. 4 illik bakalavr sistemidir, hansı ki, həkimlərimiz də ən çox bu fakültəyə müraciət edirlər ikinci ali təhsil kimi. Bizim bu 10 il ərzində hədsiz, belə deyək, yüzlərlə hətta deyərdim ki, tələbələrimiz indiyə kimi məzun olublar və bugünkü günlərində yeni universitetə qəbul olan tələbələrimizin təqdimatı oldu. Biz onlarla sistemlə bağlı geniş olaraq danışdıq. Sistemi mən tələbələrimizə professional şəkildə izah etdim deyərdim və onlar bu sistem üzərindən 4 il ərzində təhsil alacaqlar inşallah və
onların uğurları bizim uğurumuzdur. Tədbirdə 130 nəfər iştirak edib. Qeyd olunub ki, xaricdə ən reytingli təhsil verən universitetlərə Türkiyə, Rusiya, Avropa, Kanada, Polşaya qəbul həyata keçirilir. Bundan əlavə, Türkiyə və Avropa ölkələrində tibb sahəsində onlara dəstək olunması vurğulanıb. Bugün xaricdən tibb təhsili almaq istəyən tələbələrin bu yöndə istər əyani, istərsə də qiyabi yöndə biz tələbələrə yardımcı olmağa çalışırıq. Dünyanın bir çox xarici ölkələrində prestijli universitetlərdə tibb təhsili baxımından onlara yönəticilik istiqamətində yardımcı ola bilərik. Valideynlərin ən çox sualı tibb yönündədir ki, burada istər orta tibb təhsili, istərsə də ali tibb təhsili əyani və qiyabi şəkildə biz tələbələrə yardımcı ola bilərik. İdarəetmə heyətində olduğuma görə idarəetmədə yenilikləri öyrənməyə çalışdım. Çünki bugünkü dövrdə köhnə idarəetmə sistemi ilə ayaqlaşmaqdansa yeni idarəetmə sistemlərində daha üstünlüklü bir şeylər öyrənmək lazımdır və düşünürəm ki, A-Level Edu sayəsində qoşulduğum bu Avropa yönümlü bir səhiyyənin idarə etməsi olan fakültədə daha çox şeylər öyrənəcəm. Çünki həmin kampaniyanın adını bir çox yerlərdə eşitmişdim və mənə də dəstək olacaqlarını, kömək olacaqlarını düşünürəm. A-Level Edu-nun təşkil edildiyi konferansdayam. Çox təşəkkür edirəm. Sağlıq yönetimi kursundayam mən də eyni şəkildə. 4 illik bir təcrübə olacaq bizim üçün də. 2-ci illik bir təhsildir. Bununla yanaşı bir çox təhsillərim var. Saysam bitməz. Və sağlıq sektorunda bu yöntəm bizdə yoxdur Azərbaycanda və inkişafı bu ildən yana başlayıb mən bildiyim qədəricə. Biz də inşallah böyük bir katkılarımızı türklər demiş reallaşdırarıq. Qeyd edək ki, A-Level Edu xaricdə təhsil şirkəti tələbələri əyani və qiyabi təhsilə təmin edir. Şahnun Qasımova, STV Xəbər. Belə bir söz də var, deyirlər ki, insan təhsillə doğulmur, amma təhsillə yaşayır, yaradır. Odur ki, təhsil həqiqətən önəmlidir. Tibbi təhsilinizin olmasını istəyirsinizsə, tibbdə adi bir insan kimi təhsil olmaq istəyirsinizsə, o zaman Səhiyyə TV-ni izləməkdən davam edirsiniz. Biz sizinlə sabaha kimi sağolaşırıq. Sabah yenə eyni saatdə, eyni məkanda hər vaxtınız xeyir demək ümidi ilə özünüzə və yaxınlarınıza yaxşı baxın.